Baxın, kimə gətirmisən bunu? Gətirək, gətir, maşına bax. Mənə belə oyuncaqlar gələr. Əslində, o avtosalondan mən Elçin müəllimə buradan təşəkkürümü bildirirəm. Mən dünən burada, bu balamız... O uşaq var, dünəndə mən onu yata bilməmişəm. Gəl bura, gəl mənim ürəyim. Onun üçün mən bunu xayiş etdim onlardan. Sağ olsunlar, sözümüzü yerə salmadılar. Mənim qaqam, mənim ürəyim, səninlə bağlı müraciət eləmişəm. Can, can mənim güzəl. Çəkin günə görmüşəm bunu. Can sünü. İlahi, bütün balalarımızı qoru, ya Rəbbim. Övladlarımızı, uşaqlarımızı qoru. Mənim gözəlim, o maşın sənin üçün gəlib. Xoşun gəldi. Bir də mənə mikrofon verin. Gözəlim, Elza xanım bu gözəl maşını sənin üçün gətirib. Sağ olun ki, mənə gətirmişsin. Yarvarım ki, mənə köməliyin ki, məsələ. İnşallah, sənin sənətlərini göndərdik. Həyətə gedin ki, inşallah ki, mənə tutun. Canım. İnşallah, hər şey yaxşı olacaq, mənim gözəl bala. Sən çox gözəl, çox yaxşı olacaq. Sənə qurban. Heç sən fikirləşmə. Maşınını da alıb, Elza xanım. Maşın sürmüşdün belə maşın. Sürə bilərsən sən bu maşını. Yenə, inşallah sürəcəkdir. Canım, otur görüm. Burada avtosalonda Elçin bəyəmə, sağ olsunlar. Onlara deyən kimi, şirniyyat sırasındadır, Xoşqədəm xanım. Ay, çox təşəkkür edirəm. Belə bir uşağı var, buradan salamlayırıq. Çox sağ olun, Allah sizdən razı olsun. Belə balanı belə sevindirdi. Onun pultu da var, zəhmət olmasa. Qoy sürsün, sevinsin, sağalsın inşallah. Mən... Olası çox görməsin, Xoşqədəm xanım. Çox sağ olun, sizə təşəkkür edirəm. Sizə təşəkkür edirəm. İnanın mənə ki, heç mən bunu düşünməmişdim. Bugün siz bu körpəyə... Bu hər şey sizin adınızdan. Yox, bu elə sizin adınızdan. Bax, bu sizin ürəyinizə görə mən sizə təşəkkür edirəm ki, siz bunu düşünmüşsünüz. Allah sizin ürəyinizə görə versin. Allah tez bir zamanda sizi bu çətinlikdən qurtarsın. Bu çətinlikdə mən özümə bacılar tapdım. Bax, sənət dostumlar, Rəqsani, Moskvadan mənə zəng vurur. Dilara xanım mənə özümə bacı, bacım idi ya, bir daha da tapdım. Yəni ki, bu da bir sınavdır. Çox sənə görə çox narahatdır, Dilara xanım bəlkə mənə onu dəfə Allah sevir ki, o dələduzların əlində biz indiyə nə qədər sağ qalmışıq. Bizi təhdid ediblər silahla, anamı piçaqla. Yəni ki, indiyə nə qədər də o gün gəldi, bizim hücum çəkdi bizə, onların bir dənə nümayəndələri gördü, bizdə sonra tutuldu polislər tərəfindən, Allah irad eləsin. Mən məcbur olmuşam sizlərlə, bunu istəyirəm ki, bir aydınlığa gətirək. Siz dərdiniz olanda bizə gəlmirsiniz, mən də sizə gəldim bir gün, nə olar ki, bu sizə bir dənə qıcıqlanma verdi. Pul bir belə şirindimi? Ağlama, ağlama, sən Allah ağlama. Yəni, gəlmirsən, inşallah. Yox, mən onları qınamıram, bəzi ziyalıları qınıram ki, onlar ola bilə bəzi sadə insanlarımıza deyərək ki, onlar indi zəhmət keçdilər, savad, amma onlar o qədər savadlar, o qədər dərin düşüncələri var. Bəzi ziyalılar ki, var, o fitil verənlər, deyir, amma buna baxırsan, bu gör mənə nə deyir, mənə künada deyir, ubit xoçdur mənə. Ha, sən mənə söz deyə bilərsən, mən Elza Seyidcahanam. Mən bugünkü gündə ayaq üstə öz zəhmətimlə, atadan, babadan, nənədən mənə heç nə qalmıyor. Amma Elza xanım, siz bura çıxanda bilməliydiniz ki, sizin fikriniz bir mənalı qarşılanmayacaq. Çünki burada... Ona da hazıram mən. Hə, yəni ona görə bir az səbirli olun. O gün olsun, babamıza kömək olaq, o qalatsın. Güneylə oturub burada, bax. Hamı burada çarə tapsınlar. Deyə orada, qalx ayağa, ata da donurdu. Mənim İbrahimdir, də adı. Mən o pulu tez sizə qaytaracam artıqlaması ilə üstündə. Sadəcə obyekti istəmirəm ki, onlar... İstəmirəm ki, biz onlara pul ödəyək. Mən bu uşağa baxıram, ürəyim sökür. Allah buna kömək olsun. Can, sənə Arkandayım kölge kimi, yanındayım nefes kimi. Ah bir ses kimi, o menem ben. Özlemekten bitti, özlemekten bitti. Musiqinin sesini alın. Mən müraciət eləmişəm bir-iki yerə. Görək nə cavab gəlir, o cavaba uyğun hərəkət eləyəcək. İnşallah mən arxanəm kömək olacaq. Mənim uşağım sağlayacaq. Əvvəlki vəziyyətinə qayıtacaq. Çox sağ olun. Hər kəsə çox minnətdarım. Mənim uşağım bu gün sevindirməyəm. Belə dərdlər var, ey həyat. Allah heç kimsəni
övladı ilə sınağa çəkməsin. Rəbbim balalarımızı dərtlərdən, sərlərdən, xəstəliklərdən uzaq etsin.